Aman bəy, bax, səhər tezdən ümumi olaraq siz seçkilərdə həm də məntəqələri gəlsiniz. Hansı qanun pozuntularına rastlaşmısınız ümumi olaraq? Ümumiyyətcə, ilk növbədə onu bildirim ki, sizin efir vasitəsilə Azərbaycan xalqına konkret olaraq həm də mənim seçicilərimə, yeni günəşli qaraçol sakinlərinə öz təşəkkürümü bildirirəm ki, möhtəşəm bir iş ortaya qoydular. Hamı səs vermədə, hamı mənə dəstək oldu, səs verdi. Yəni, ən azı olan onlara qarşı haqsızlıq etmək. Yəni, onlar öz işini gördü, layiqincə gördü. Bizim indi üstümüzdə nə qalır? Həmin səsləri qorumaq üçün. Həmin səsləri qorumaq üçün. Biz maksimum, bizim müşahidəçilərimiz, bizim komandamız maksimum elədik ki, gün ərzində satılaşdırma olmasın. Ən maraqlı məqam olur ki, saat 12-dir, gecə 12. Biz bəzi məntəqələrdən protokolları ala bilmirik. Yəni, biz gündüz necə yaxşı işlədiksə, bunlar bütün saxtalaşdırmanı gecəyə saxlayıblar. Yəni, artıq gecə 12-dir, hələ 2-yə kimi proses davam edəcək. Seçki pozuntuları artıq elə bir gün ərzində yox, gecəyə saxlar. Əvvəlki seçkilərdə bunu gün ərzində eləyirlər, indi gün ərzində eləyən bilər, gecə eləyirlər. Müşahidəçi olmayanda, seçicilər olmayanda. Bu da bir ağırsızlıqdır. Lakin mən onu açıb bildirirəm ki, biz bütün məntəqələrdə, Qaraçurda, Yeni Günəşində yerləşən 37 ədəd, 77 dənə seçki məntəqəsində hamısında biz qalib olmuşuq. Rekord sayla, rekord sayla. Yəni, 200, misal üçün, 200 biletən atılıb var idisə qutularda, onun 140-ı, 150-si mənim adım idi. Və bu, əlbəttə ki, rekord sayıdır. Plus, burada 17 nəfər seçmək hüququmuz var. Həmin o mənim adımı seçiləndə yalnız Mehman Hüseynova səs verdilər. Digər özlərə səs verdilər. Yəni, o da yaxşı bir göstəricidir. Mən düşünürəm ki, biz artıq uğur qazanmışıq. Artıq, demək olar ki, qələbə qazanmışıq. 17-liyə, belə deyək, üzv 17-liyə biz daxil olmuşuq. Lakin mən yenə deyirəm ki, mənim məqsədim o idi ki, birinci pilləylə, yəni və onu biz nail olduq. Sadəcə indi saxtalaşdırma gedir, gözləyək yekun nəticələr. Bax, əlimizdə hazırda protokol var. Sizin müşahidəsiniz nə qədər sahibdir və indiki protokollarda nələr deyilir? Misal üçün, mənim əlimdə indi hal-hazırda bir sayılı bir sayılı yox, çox üzr istəyirəm. Bu seçki məntəqəsidir. Mən verdiyim səs vermədə. Orada deməli 200 biletəm var idi. Onun 134-ü mənim adımaydı. Qalanı hamı digər üzvlər az səslə toplumlar. Bəli, mən burada 134-ü görürəm. Amma digərləri məndən daha çox səs toplumlar. Bu artıq seçkilərin saxtalaşdırılması deməkdir. Lakin bu bizim 17-liyə daxil olmağa heç bir mayəsini törətmir. Aha. Biz çox ciddi işləyəcəyik. Biz seçilək. Mən düşünürəm ki, üzvdən sonra bizim məqsədimiz bələdiyyə sədri olmaqdır. Mən bələdiyyə sədri olmasam belə, o bələdiyyə sədri əgər seçiləcəksə kimsə, çox peşman olacaq ki, o bələdiyyə sədri seçilək. Məntiqlə götürsək, əgər siz 17-liyə düşərsinizsə və yaxud da elə lap birinciliyə düşərdinizsə, bunu fərq eləmişsiniz, zaten bələdiyyə üzvüsünüz. Bəs bu qədər saxtakarlığa bunlar niyə getdilər? Valla, məncə bunlar ya, bilmədim, o xəstəliyin adını tapamıram, o xəstəliyin adını bilmir. Ör yaşmədi yoxsa? Yox, valla, mən bu çox maraqlı sualdır, əslində çox gözəl sualdır. Qardaş, biz bilmirik də bu. 17-ci olduğun, yoxsa 2-ci olduğun, 1-ci olduğun, hamımızın səlahiyyəti eynidir. Və burada sən qardaşı, bunu niyə özü bir dəziyyət verirsən, saxtalaşdırırsan? Elə kim nə qədər səhv toplayıb və salandı, 17 nəfər onsuz da keçəcək də. Biz bilmirik, o zavrların, o salların zavrını ələ axtarırıq. Bəs burada hal-hazırda, belə deyirsək, keçidlər tutaq, göz saxtakarlıqlarını. Bələdiyyə üzvü olsanız, imkan yaradasınız mı ki, orada başqa saxtakarlıqlar baş versin? Bələdiyyə üzvü olsam, mən düşünürəm ki, bir çox haqsızlıqların, bir çox öz başına alınanın, bir çox korrupsiya haqlarının qarşısını alacağım, onun üzərində işləyəcəyik. Və
Bəs müşahidəçilərə necə təzyiqlər olunub? Müşahidəçilər bugün möhtəşəm işləyiblər, jurnalistlərdən möhtəşəm işləyiblər. Bir çoxlarına təzyiq olunub və axşam 7-dən sonra bir çoxlar, bəzilərini məntəqədən uzaqlaşdırıblar. O da bir seçki prosesidir. Təşəkkür edirəm.